Nə ev ala bilmisinizmi? Yox, yox, ala bilmirəm. Bəs indi harda yaşayırsınız? Necə yaşayırsınız? Kvadrat qalırıq. Harda qalaq heç yerdə. Heç nə, şəhər cəmaatı gəlib düşüb, yəni verilən o pulu da kvartirə verəcəyi bilə görəcək, o da qutarıb duracaq. Yəni heç yerdə ev ala bilmirik. Mayanın sonunda burada etiraz edirik. Ondan sonra siz kimsə qəbul edilməsə dedi, yoxsa? Bəli, mən bilirəm. Bizi qəbul edirlər. Biz iki dəfə qəbul ediblər. Biz Hacıbala müəllimin qəbulunda olmuşuq. Nazirlət aparatının qabağında olmuşuq. Sonra biz Əzəzovun qəbulunda olmuşuq. Rəsmən bizi kişi adamları kimi qovurlar. Hərəmizə bir söz deyirlər. Birimizə dəli deyirlər. Birimizə deyirlər çıx bayıra. Birimizə ləçər deyirlər. Ondan sonra biz gəldik Cavanşir müəllimin qəbuluna. Hamısı bir komissiya yığılıb, dəyərimiz dolu arxasında. Özlərini meymun vəziyyətində elə aparırlar ki, güya biz nəyik? Ay bala, biz haqqımızı tələb eləyirik. Biz Allaha şükür bəzi-bəzi işlərinə məşğul deyirik. Bəzi-bəzi şeylərə getmirik. Bizə nə lazımdır? Kompensasiyamızı alaq. Bizim dərdimiz budur. Bizi eşidən yoxdur. Məmurlar özlərini elə vəziyyətə gətirib çıxardıblar ki, elə biz bu ölkənin vətəndaşı deyilik. Rəsmən başqa bir planetdən gəlmişik. Nə dərəcədə düzgündür bu? Biz bu səfərki bizim məqsədimiz çünki başqa variant, mən Cavanşirə dedim ki, elə pulu verdim ki, biz 3 nəfər gəldik, biz səslərini qoruyduq. Çıxardım. Nə var, nə var, biz nəsə deyə bilirik, nəsə tələb eləyirik. Bilirsiniz necədir, deyilir, tək-tək gəlin. Tək-tək gəlin, gəlin, kimi necə istəyəcəklər, elə də rahat şey, yola salacaqlar. 300 manat təklif eləyirlər, 1000 manat təklif eləyiblər, dəqiq bilirəm. Əgər bu vəziyyətdə olsa, biz başqa yerlərə müraciət eləyəcəyik. Ona görə bu dəqiqə bizim şüarımız odur ki, biz xanımı çağırırıq, Mehriban xanımı çağırırıq səsimizə, köməkdə. Sonra çağırırıq prezidentimizə, bizə hay versin, səsimizə hay versin. Bunlar bizi qətiyyən saymırlar. Özlərini də elə vəziyyətə qoyublar ki, biz heç kimik. Elə deyirlər, çıxın bayra, siz dəlisiz, siz ləçərsiz, nə bilim, sən kimsən, Allah bəlavu versin. Ay, nə bilim, hansı sözləri deyim. Yəni, xanım, neçə yerinizdən köçmüşsünüz? 6 aydı mən küçələrdəyəm. Mən paralic adamla, 78 yaşında paralic adamla çıxmışam. Mənə deyirlər ki, çıxmazdın. Burada, bax, burada yaşayırdım. Deyirlər ki, su kəsilib, işıq kəsilir, qaz kəsilir. İndi siz mənə bir vətəndaş demək. Başa düşün, mən bu 78 yaşında paralic insanı necə saxlayayım bu soyuğun içində? Deyir, çıxmazdım. Necə mən çıxmayayım? Bu mümkün deyil, axı çıxmamaq. Biz xahiş edirik, bizi kompensasiya... Siz hara gedirsiniz? Yox, qabaq, qorxurlar da, neynəsinə tuturlar. Mən kvadratımı kəsirlər, danışmadım. Hamının problemi var, danışmadım. Amma bizim kompensasiyamızı versinlər. Biz artıq həşişkinə tələb eləmək, kompensasiyamızı versinlər. Zəhmət olmasa. Deyib insanları yola verir. Yola verir. Razı sağ olun. Hamdır, hamdır. Onlar deyib, hamısı deyib ki, yola verin cəmaatı. Sən kimin cəmaatı? Biz tələb eləyirik. Tələb eləyirik. Baxın, baxın, bu tərəfləri çəkin, bu yanı, bu yanı, dedi yanıblar, 5-6-sı birdən də yanıb. Elə bilirlər ki, sağlıqlar, gəlinlər. Ay, cəmaatı kino, kartesə. Onlar da bəndir. İşlər adamdan çox. Cəmaatı küçələri sağlıqlar elə bil ki, adam da göndərirlər. Zəhmət olmasa. Tərqətli prezidentimiz baxsın bu şeylərə ki, necə deyə, necə başımız oyun açırlar. Necə millət qaçır oradan bura. Onlar niyə qaçır ki? Hələ eynəmişik, terör yaratmışıq. Burada nə eynəmişik ki? Hələ ki siz bizim... Valla heç belə bir başqa yerə okudunu getirmək. Aynur, aynur, bir dəqiqə dayan. Aynur, aynur. Bir danışanda deyirlər ki, siz iki dənə dövlətindir. Təbii, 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 Buna gəlirlər. Buna gəlirlər. Və bizim bağçamız var. Bizim Mehriban xanımımız var. Müraciət eləyirik, çox xahiş eləyirik. Haqqımızı istəyirik. Haqqımızı tələb eləyirik. Başqa sözüm yoxdur. Kəsilən pullarımızı, kompensasiyamızı versinlər. Biz də gedək işimizi görək. Yoxsa o gün Cavanşir müəllim deyir ki, ola bilməz ki, şəhər cəmaatı gedib kətlərdə qalsın. Düşmə, mən özüm gedib Məştağın özündə qalıram. Nə qədər polis? Bizdən çox deyir sayılır. Elə bir nəyə? Suyu kəsir, işıqı kəsir, qazı kəsir. Niyə verilmir? Bir sözünüzü deyin.
Bəli. Mən jurnalistəm. Kanal üçün TNT televiziyasının jurnalistiyəm. Siz müraciət edə bilərsiniz. Mümkün yox. Biz hər yerə müraciət edirik. Bizə sayan yoxdur. Sayan yoxdur. Geri gəl. Geri gəl. Xahiş edirəm. Məhkəmə olmaq. Eləm üçün cavabını gözləyəm. Başa çıxdı. Gözləyəm. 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 Tut bunu pres kartımı təqdim edeyim mən. Telefon verin. Taş edirəm telefonumu verin. Mən jurnalistəm. Mənim telefonumu verin. Taş edirəm mənim telefonumu verin. Mən jurnalistəm, telefonumu verin, xahiş edirəm. Mən nə tanım şələdim? Xahiş edirəm, mən telefonumu verin. Mən jurnalistəm. Gedə hocam. Mən jurnalistəm, mən telefonumu verin. Söndürün, canlı yayındadır. Söndürün. Sənin başını söndürün. Söndürün.